Sabahınız xeyir olsun. Səhər mərkəzi başlayır. Bilmirəm nə qədər xeyirlidir bu sabahlarımız. Çünki dünəndən aldığımız bu üzücü xəbərlərlə bir yerdə. Amma biz nə edə bilərik? Biz verilişimizi davam edirik. Biraz formatımızda dəyişiklik eləmək şərti ilə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Birazdan bu haqda ətraflı da danışacağıq. Sabahımız xeyir olsun. Torpaq uğrunda ölən varsa vətəndir deyən bir millətik. Bizim qana qan, cana can deyən Azərbaycanlı bir milləti bizim torpaqlarımızı heç zaman bölə bilməyiblər, bilməyəcəklər. Dəmir yumruğumuz nə zaman, nə vaxta qədər ki var bizimlədir, heç zaman düşmənlərimiz istəyinə çata bilməyəcəklər. Allah rəhmət eləsin şəhidlərimizə, ailələrinə rəhmət diliyirik. Düzdür, bunu deyərkən bizim səsimiz titrəsə də hər dünən 3 ocağa bir atəş düşdü. Amma onlar şəhidlik zirvəsinə ucaldılar, şəhid adı qazandılar. Onların övladları hər zaman başı dik və qürurla, məğrurluq hissi ilə yaşayacaqlar ki, bir şəhid övladıdırlar. Anaları, hansı ki indiyə qədər verdiyimiz bütün şəhid anaları kimi başı dik, məğrurla, qürurla, şəhid anasıyam deyib gəzəcəklər. Ataları bayrağı bağrına basıb, vətən sağ olsun deyəcək. Çünki biz belə bir millətik, biz torpaq uğrunda can verərkən, qan verərkən heç zaman uf demirik, heyf demirik, vətən sağ olsun deyirik və başımız sağ olsun, keçmiş olsun. Dünən ermənilərin növbəti təxribatının nəticəsində şəhid olan bizim hərbiçilərimiz Zalov Vidadi Nizami oğlu, Həsənov Elşad Qabil oğlu, Tağıyev Səbuhi Gündüz oğlu. Allah rəhmət eləsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən dünən axşam bu xəbərləri eşidəndə oturdum, biraz hesabladım, saydım ki, bütün 1-ci, 2-ci Qarabağ müharibəsi ərzində verdiyimiz şəhidlərimiz, bütün şəhidlərimiz, bu Xocalı soyqırımındakı şəhidlərimiz, onların hamısını, hərəsini bir dəqiqə sükutla yad etsək, biz 12 gün dayanmadan, əyaq üstə durmalıyıq, danışmadan, yemədən, içmədən və sükut saxlamalıyıq. 12 gün bütün şəhidlərimizi. Bütün şəhidlərimizin əziz müqəddəs xatirəsi bizim üçün vacibdir, bizim üçün müqəddəsdir və Allah bütün şəhidlərimizə rəhmət eləsin deyirik. Onların borcu ödənməz. Nə valideynlərinin, nə özlərinin, nə övladlarının. Biz ömrümüz yetənə qədər hər zaman qarşılarında baş əyirik. Çünki biz həqiqətən də hər dəfə bunu görürük ki, taksilərdə belə şəhid ailələrinə gediş pulsuzdur yazılan bir dövləti biz. Xəstəxanalarda şəhid ailələrinə giriş pulsuzdur yazılan milləti. Efirimizə belə biz Xəzər ailəsi olaraq bir zəng gəlirsə, şəhid ailəsi deyə bir müraciət olunursa, canla başla başqalarına 5 nəfərdirsə, onlara 15 nəfər qulluq eləyir. Çünki biz belə bir milləti, belə görmüşük. İnşallah ki, hər zaman belə olacaq, bunu heç kim dağıda bilməz, bölə bilməz. Bugün anında dünən 3 şəhiddən sonra artıq qərar verildi ki, əyləncə formatı yığışdırılsın. Bunu heç qərar verilməsə belə ürəyimiz onu edə bilməzdi. Çünki bu bizim vətəndaş borcumuzdur. Bugün 3 evdə əgər şəhid yola salınacaqsa, biz də burada yalnız vətən deyib danışa bilərik, vətəndən oxuya bilərik. Qonaqlarımız da bu yönümdə olacaq. Hələ ki, verilişimizə başlayaq. Belə istəyərdik ki, ilk qonağımızı dəvət eləyək. Respublikamızın əməkdar artisti Nuriyə xanım Hüseynova. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Qarabağım mənim dünyam, bölünməz ana yurdum sən. Şəhidlərin əmanəti, cənnət məkan diyarım sən. Qarabağım mənim dünyam, bölünməz ana yurdum sən. Şəhidlərin əmanəti, cənnət məkan diyarımsan. Yaşa, yaşa, sən min yaşa, ey qüdrətli Azərbaycan. Yaşa, yaşa, sən min yaşa, ey müstəqil Azərbaycan. Yaşa, yaşa, sən min yaşa, ey qüdrətli Azərbaycan.
Yaşa, yaşa, sen min yaşa, ey müstəqil Azərbaycan. Gələ bənin sevinciylə bayram etdi, el obamız dalgalandı, bayrağımız Şuşamızda, Qarabağda. Yaşa, yaşa, sen min yaşa, ey müstəqil Azərbaycan. Yaşa, yaşa, sen min yaşa, ey müstəqil Azərbaycan. Ey müstəqil Azərbaycan. Komandanın emriyle biz hak yolunda ilerledik. Tarih yazdık ordumuzla, mehveledik düşmenleri. Komandanın emriyle biz hak yolunda ilerledik. Tarih yazdık ordumuzla, mehveledi düşmenleri. Yaşa, yaşa, sen min yaşa, ey kudretli Azerbaycan. Yaşa, yaşa, sen min yaşa, ey müstəqil Azerbaycan. Yaşa, yaşa, sen min yaşa, ey kudretli Azerbaycan. Yaşa, yaşa, sen min yaşa, ey kudretli Azerbaycan. Gel benim sevinciyle bayram etti, el obamız dalgalandı, bayrağımız Şuşamızda, Qarabağda. Yaşa, yaşa, sen min yaşa, ey müstəqil Azərbaycan. Gələ bənin sevinciylə bayram etdi, el obamız dalgalandı, bayrağımız Şuşamızda, Qarabağda. Yaşa, yaşa, sen min yaşa, ey müstəqil Azərbaycan. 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 Təşəkkür edirik. Sabahınız xeyir olsun, Nuriyə xanım. Xoş gördük sizi. Sabahınız xeyir, Nuriyə xanım. Sabahınız xeyir olsun. Xoş gördük sizləri və bizi seyr edən bütün tamaşaçıları. Şad oldum görməyə sizləri. Biz də çox şadıq. Çox təəssüf ki, belə bir gündə təsadüf edir bizim görüşümüz. Amma nə qədər ki bu müharibə bitməyib, nə qədər ki bu sülh barışıq imzalanmayıb, biz məcburuq ki, bu halda yaşayaq, bu vəziyyətdə yaşayaq və... Taleyimizə yazılmış bir yazıdır, deyə bilmərəm. Ya coğrafi olaraq ərazi bütövlüyümüz elə bir yerdə məkan salıb yaşamışıq ki... Sağımızda, solumuzda belə deyək də düşmənlər çoxdur. Əslində imzalanan imzalanır, pozanlar pozmağa davam edir. Biz də dəmir yumruq olaraq bunu əski getməyik. Təbii ki, haqq həmişə yerini tapıb, yenə də tapır və biz bunu gözləyirik ki, hər şey sonda bizim istədiyimiz kimi olacaq və hər şey bizim dövlətimizin, millətimizin xeyrinə olacaq sonda. Zəfər bizimdir, inşallah. Biz haqq yolundayıq. Təbii. Buyurun, eləşin. Elə adi bir nümunəsi, dünən bir həmlə etdilər
və qarşılığında 5 həmləyə təsirli bir həmlə aldılar ki, 30-dan çox itki verdilər. Elə nümunə olaraq, misal üçün, Nuriyə xanım bugün bizim qonağımızdır. Nuriyə xanım əməkdar artistdir, amma vətən əsgər anası olduğu üçün Nuriyə xanımın bir yeri var idi sənətdə, bir səhnədə bir yeri var idi əməkdar artist, amma oğul sayəsində o yer biraz da ucaldı. Çünki evladı vətən uğrunda döyüşən, vətən üçün əlindən gələni edən valideynlərin başı biraz da ucalır, sinəsi biraz da qabarır. Türkər oğlunuz həkimdir, 44 günlük müharibə zamanı iştirak etmişdi orada. Bilirsiniz, 2-ci Qarabağ savaşında yəni insanların nə qədər dövlətlə bir olub, yəni bərabər olaraq vətən uğrunda əlindən kimin nə gəlirsə etməyə hazıram deyə bir şuarı var idi və hər kəs can atırdı ki, nəsə etsin. Hətta heç kim ölümdən belə qorxmurdu, amma yetər ki, vətən sağ olsun, yetər ki, biz 30 ildən çoxdur ki, bu torpaqlarımıza həsrətik, biz ona qovuşaq deyə hər kəs nə istəyirsə deyilirdi. Yəni, xanımlar belə nəsə deyirdi ki, hətta o 1941-45-ci il müharibəsində kimsə nəsə toxuyurdu, göndərirdi. Hətta mənim bir rəfiqəm var idi. O deyirdi ki, istəyirəm nəsə eləyim, bir papaq mı toxuyum, əlcək mi toxuyum? Mən ona deyirdim ki, o dövr deyil. Onların papağa, əlcəyə artıq ehtiyacı yoxdur. Yəni, bu onun içindən gəlirdi ki, nəsə edim. Və mənim oğlum da burada qospitalda təbii ki, fəaliyyətini göstərirdi. Günün birində də gəldi, heç demədən. Səhər tezdən durdu, yığışdı ki, mən gedirəm. Hara gedirsən, elə bildim, yenə işə gedir. Çünki o cevə gəlmir bu müharibə ərəfəsində. Dedi ki, Qarabağa. İnanırsınız, bu nə deməkdir? Elə bil ki, bir şok yaşadım. Təbii, nə qədər desək də, amma bu müharibədir, bir anadır, ana. Yəni, evladını müharibə yola, gülə-gülə yola salmayacaq ki, bu təbii, normal bir şeydir. Amma o dedi ki, siz bilirsiniz ki, orada yaralı əskərlərimiz hətta Bakıya yaxın belə bölgələrə çatana qədər artıq onlar heç nədən qan itirməkdən dünyasını dəyişir və yerində müdaxilə etmək lazımdır. Bəli. Və o cərrahdır. Mən deyim ki, getdi. Təbii, bizim üçün çətin idi ailəsi üçün də, bizim üçün də, uşaqları üçün də. Amma ham necə idi biz də elə. Yəni, heç bir anadan, heç bir atadan biz artıq deyildik. Onlar necə, biz də elə. Və orada öz fəaliyyətini davam elədi. Müharibə bitəndən sonra o medallar aldı, veteranlıq aldı. Yəni ki, yəni onları almasaydı belə, biz ailə olaraq bizim vətənə o qədər böyük bir sevgimiz var. Evlatlarımız da belə böyübdür, belə görübdür. Olmasa belə, yəni dövlət məni nə iləsə mükafatlandırmasa belə, mənim də bu vətən üçün, bu millət üçün bunu edəcək borcumdur bunu etməliyəm. Bu fikirlə o yola çıxmışdı. Tək o deyildi, hətta mənim kürəkənim də müharibədə idi. Bacımın oğlu da müharibədə idi. Yəni, müharibə zamanı bizim ailədən 3 nəfər artıq o odun içində idi. Yəni, təbii, bu çox çətindir. Bilirsiniz, müharibə bitir, uğurlar əldə olunur, amma sonra onun fəsadları da var da. Yəni, ailədə çətindiklər yaranır, problemlər yaranır. Valideynlərin... Posttravmatik sindrom deyirlər. Təbii ki, o hasad bir şey deyil. Müharibə deyil bu. Bəzi insanlar, biz biraz real və təbii danışmalıyıq hər şeyi. Müharibə yemək içmək, əyləncə yeri deyil. Müharibə odun içidir. Oradan sağ çıxmaq da var, ölüm də var, şəhid olmaq da var, qazi olmaq da var. Yəni, bütün bunları bilir bizim hərbiçilərimiz də, əskərlərimiz də və könüllü gedənlər də bunun fərqindədir. Amma nə qədər fərqində olsalar da vətən, hətta mən belə düşünürəm ki, vətən anadan da artıqdır. Ananı da qoyub gedirlər, sevdiyi qadını da qoyur gedir, evladını da qoyur gedir. Amma vətəni yad əllərə buraxmır. Və belə bir söz deyəcəm, vətən elə bir şeydir ki, vətən şəhid olarsa, onun yerini heç nə doldura bilməz. Amma evlatlarımız yenə dünyaya gələcək. Təbii ki, heç kim heç kimi əvəz eləmir, heç kim heç kimin yerini verə bilməz. Bir ana üçün oğul itkisi bu çətindir, bu dəhşətdir.
Ama biz heç nə edə bilmərik. Maalesef ki, bizim taleyimizə belə yazılıb. Ərazi olaraq elə bir yerdə məkanlanmışıq ki, sağımız, solumuz düşmənlərlə doludur. Qalib olana qədər, zəfər çalana qədər mübarizəmizi davam elətdirəcəyik inşallah. Allahın izniyle. Allah dövlətimizi, ordumuzu, balalarımızı, bax bütün bugün o torpaqlarda vuruşan bütün hərbiçilərimizi, bütün balalarımızı Allah özü qorusun. Amin. Amin. Və növbəti qonağımızı dəvət eləmək istəyirik. Respublikamızın xalq artisti Əli Nur. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Buyurun. Sabahınız xeyir olsun. Buyurun Əli müəllim. Əli müəllim, artıq neçə vaxtdır ki, siz hansı efirə gedirsinizsə, mütləq hərbi geyimdə gedirsiniz. Bunu bilənlər bilir, bilməyənlər üçün bir daha deyək ki, sizin oğlunuz vətən müharibəsi döyüşləri zamanı şəhid oldu. Məhz ondan sonra bu geyimi bir qürur mənbəyi olaraq əyninizdən çıxarmırsınız. Bilirsiniz, sabahınız xeyir olsun. Mən Xəzər TV-ni salamlayıram, başda bizim əzizimiz Murad müəllim olmaqla. Və Xəzər TV bütün dünyanın diqqətini özünə cəmləşdirən yeganə kanallardan biridir. Və bilirsiniz ki, Azərbaycan, müstəqil Azərbaycan dövləti müstəqilliyə qədəm qoyandan sonra bunun az-maz kənarda olan düşmənlərin sayı daha da çoxaldı. Bizim müstəqilliyimizə zor göstərən, müstəqilliyimizi sözün əsl mənasında qəbul etməyən dünyanın böyük dövlətləri var idi. Onlar ermənilərdən istifadə edirdi, erməniləri silahlandırırdı və təxminən bu 150 ildən, 100 ildən artıqdır ki, ermənilər bizə təcavüz edirlər. Bizim cavan, şipşirin balalarımızı qətlə yetirirlər. Bizim gözəl xanımlarımızı, gözəl qızlarımızı, balalarımızı, yaşlılarımızı, qocalarımızı hamısını gülləyə tuturlar. Yəni, bunlar nanəcib bir qonşudur. Allah-u Teala bunu bizim üçün alnımızı ilə bir qonşuluqda yazıb. Əslində, bunu 18-ci ildə Rus imperiyasının köməyi ilə Azərbaycanın tarixi torpaqlarında bunlara kiçik bir dövlət vermişdir. Amma iç burasında idi ki, bütün bunların hamısını eləyən Rus idi. Rus imperiyası. Məsələn, Vladimir İç Leylin təcili 18-ci ildə qərar verdi ki, Zəngəzur Ermənistana verilsin. Stalin dedi ki, bunu saxlayaq 20-ci ildən sonra, biz onları işğal eləyəndən sonra. Və Mikoyan, Arzuni Gizli, Leylinin tərəfini saxladılar. 20-ci il gələn kimi Türkiyə ilə Azərbaycanın əlaqəsini kəsmək üçün Zəngəzuru verdilər təcili. Deməli, Ermənistana, Göyçəni verdilər. Bunların gözü doymur. Bunlar sonradan Dilcanı aldılar, sonra Naxçıvana iddia elədilər. Qarabağ, bilirsiniz, Azərbaycanın əzəl torpaqları da bunlar. Bunlara dövlətçilik vermək olmaz. Və bizim şəhid veririk biz. Və bunlar bu şəhid verməkdən, bilirsiniz, biz həm qürur duyuruq, həm də bizim üçün ağır itkidir. Biz qürur qoyuruq ki, bunlar bizim müstəqilliyimizi qoruyur, vətənimizi qoruyur, torpağımızı qoruyurlar. Bunlar qəhrəman balalardır hamısı, Allah bunlara qəni-qəni rəhmət eləsin. Belə bir deyim var, gərilir zorlu bir yay oxu fırlatmaq üçün, insan böyüyür beşikdə, məzarda yatmaq üçün, qəhrəmanlar can verir yurdu, vətəni yaşatmaq üçün. Bunlar yurdu, vətəni yaşadan oğullardır bunlar. Bunlar bizim analarımızı, bacılarımızı, vətənimizi, torpağımızı sinələri ilə qoruyan igid qəhrəmanlarımızdır. Allah onların hamısına qəni-qəni rəhmət eləsin. Ruhları şad olsun. Mən bilirsiniz, Azərbaycan tarixdə çox böyük, çox böyük itkilərə yol verib. Amma son vaxtda bizim Bulu Öndər Heydər Əliyevin yaratdığı bu dövlətçilik, dövlətçilik siyasəti. Dünya siyasətinə adın qızıl hərflə yazılmış Ulu Öndər, bilirsiniz, Azərbaycan dövlətçilik tarixində misilsiz xidmətləri var. Bu, hər tərəfdən danışsın, istəyirsən ordu siyasəti, istəyirsən iqtisadi siyasəti, istəyirsən mədəni inkişaf. Bunlar hamısı Ulu Öndərin Heydər Əliyevin adına bağlıdır. Və bugün onun məktəbini davam edən bizim Müzəffər Ali Başkomandamız, Cənab Prezidentimiz İlham Əliyev həmən kursu dəqiq Qabarıq şəkildə aparır və dünya da bunu görür və buna qarşı çıxanlar hamısı məqlub olurlar. Cənab Prezidentin böyük diplomatiyası, böyük siyasəti, müdürlükliyi və Fatih sərkərdəliyi ki, Qarabağdan biz erməniləri təmizləmişik və təmizləyəcəyik inşallah. Amma bunlar həyatsız bir zümrədir, əl çəkmirlər bunlar. Ona görə, xanım, mən nə deyim, Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Mən, bu elə bir mövzudur ki, bunu uzun-uzadı danışmaq olar. Amma mən istərdim ki, konkret qısa faktlarla danışaq, hadisələrlə danışaq. Mən, bilirsiniz, Rövşən, deməli, mənim oğlum... Baş leytinant, Rövşən Nurzadə. Baş leytinant, bu
deməli ehtiyatlı olan zabit idi. Müharibə başlayanda bu özündə deyildi. Dedim mən gedirəm qəfildən. Dedim bax sən səndə problem var, müharibə uzuna bilər. Dedi ata nə siz? Nə xalq? Bilmirsiniz, xəbəriniz yoxdur. Cənab prezidentimiz elə bir ordu yaradıb ki, biz 2 həftəyə Qarabağı götürəcək, 1 həftəyə Zəngəzuru götürəcək və erməniləri gələcəkdə problem yaratmağa qoymayacaq. Amma bilirsiniz, böyük nəhəng dövlətlər mane oldu, bilirsiniz. Azərbaycanı qanla qəltan eləmək olmaz, Azərbaycanı xilas. Azərbaycan dünyanın ən stabil ölkəsidir. Azərbaycanın insanları sözün əsl mənasında 24 saatda rahat nəfəs alır küçələrdə, parklarda, dağlarda, meşələrdə istirahat eləyə bilər. Niyə görə? Çünki burada elə bir dövlət qurulub, elə bir nəzarətdədir ki, burada heç bir təxribat eləyə bilmirlər. Burada heç bir deməli sözün əsl mənasında insanlara xətər yetirə bilmirlər. Çünki cənab prezident elə bir dövlət qurub, elə bir dövləti qoruyur, elə bir dövlətdə stabillik yaradıb ki, Azərbaycan çox sakit bir dövlət. Bu sakitliyi pozan kimdir? Onu üzr istəyirəm sizdən. O başqa dövlətlərin, böyük imperiyaların qızışdırdığı ermənilərdir. Bizim sabitliyimizi pozan onlardır. Onlar da, mən hər yerdə demişəm bunları bütün tədbir. Onlara dövlətçiliyi vermək olmazdı mənim balam. Onlar dövlət verən kimi, onlar dünyanı qamarlayacaqlar. Xəstə millətdirlər bunlar. Bir millət deyək ki, Allah ermənidir. Bir millət deyək ki, İsus Xristos ermənidir. Adəm Həvv ermənidir. Misir ehramlarını erməni dikib. Avropanı erməni dikib. Kreml erməni dikib. Dünyanı erməni. Bunlar xəstə. Xəstə bir millətdir. Bunların yəsi yoxdur. Bunlara bir öyüd verən yoxdur. Xristiyan olduqlarına görə bütün xristiyan dünyası durub onların arasında. Əlnur bəyəm, elə onun üçün belə bir də məsəl vardır. Deyirlər ki, kimdə nə yoxsa ondan danışar. Onlarda da bunların heç biri olmadığı üçün çalışırlar ki, dünyada gözəl, özəl nə varsa mənimsəməyə çalışırlar. Amma bu mümkün deyil. Yəni, sənin olmayan sənin heç vaxt olmayacaq. Meşənin çaqqalları varsa, canavarları, qurdları da var. Ona görə də neynəsələr də hər zaman, baxın, iki valideyn, qurdlar var. Bəli, əlbəttə ki, iki valideyn, biri şəhid atası, biri əsgər anası, belə deyəcəm. Çünki övladınız bir növ əsgərlik üçün ora getmişdi, xidmət göstərirdi. Bu milləti kim yıxa bilər? Necə qürurla, övladının adını daşıyan qeyminlə, şəkilini daşıyan sepinlə boynunda, efirlərə gedib. Yasamalı rayonda böyük bir küçə qoyulub adına. Rövşən Nurzadənin, bəli. Yəni, bu valideynlərinə belə qürur yaşadan bu övladlar vətən üçün bu qədər canından, qanından keçərkən zərrə qədər düşünmürsə, bu milləti heç kim illərlə türkləri heç kim yıxa bilməyib, yıxa bilməzlər də. Çünki bizim qanımızda, canımızda türklük var, vətən deyə oyadırıq, o körpəni dünyaya gətiririk. Torpağa qoyarkən də, yəni bizim doğuşdan son mənzilə qədər missiyamız budur. Biz vətəndirik, odur ki, onlar nə inir eləsin, biz heç zaman qürurumuzu, mərdliyimizi pozmuruq. Rövşənin öz qeymidir mi, yoxsa onun adına mı düzəltmişsiniz? Onun qeymidir. Öz qeymidir. Bir qeymi onun tarix muzeyini aparıblar, bir qeymini evdə saxlamışam. Bunu da mən tədbirlərdə, bugün biz, bilirsiniz, Ulu Öndərin adını daşıyan, deməli, yüzilliyin əlaqədar olar Azərbaycan Mədəniyyət Nazirliyinin və Heydər Əliyev, deməli, mərkəzinin Azərbaycan teatrının formu keçirilirdi. Ayın, deməli, 11-i, 12-si. Mən dünlən orada idim, bugün də orada olmalı idim və bu hadisəni eşidəndən sonra özümü çatdırdım bura ki, qoy xalqımıza biz mənəvi qida verək, biz ayaq verək, bilirsiniz, xalqımız bilməlidir ki, onsuz da bütün insanların sonu ölümdür. Bunu bu haqdır, Allahdan gələn bu. Amma bir də var şərəfli ölüm, qəhrəmancasına ölüm. Kimlərin adı tarixdə qalır? Ancaq böyük sərkərdələrin, böyük fatihlərin, böyük qəhrəmanların vətən uğrunda canını fəda etməyə. Bizdən şəhidlik zirvəsi qəribə zirvədir. Bütün yüksəkliklərdən ucada bir zirvə var. Bu şəhidlik zirvəsidir. Bu zirvəyə hər adam yüksələ bilmir. Ancaq müqəddəs amallar uğrunda çarpışan, qorxu nə olduğunu bilməyən, vətən xalq yolunda canını fəda etməkdən çəkinməyən, cəsarətli, ləyaqətli qəhrəman oğullar yüksəlir ora. Onlar elə belə insanlar deyil ki, onlar hamısı müharibəyə gedəndə bizim gör erməni xalqının
Prezidentin hanımının dediğine bak. Deyir ki bizim 11 bin ferarımız olup ama bir nefer Azerbaycan'ın ferarısı olmadı. Eksine yaralandılar olar geri kaydımadı. Komandörler kabağda gelirdi. Çok şehit verdiğimiz komandörler oldu. Mesela Rövşen Quba Füzulun almasında iştirak edildi. Cebrail'de onun ses yazıları var. Bizim komisarla, hərbi komisarla ses yazısı var ki biz hərbi təcrübəli zabitler gedməliyik. Vətənin xilasına. Vətən bizi çağırır. Siz təsəvvür edin ki, Füzuli, Cəbrail, Qubadlıda yaralandı, getmədi. Və gəldi, daşaltıda qanın içində oldu. Ona dedilər, komandir, yaralanmışsan qayıt yaralılarla geri, dedi. Birimiz qanımız, birimiz canımızla almalıyıq qələbəni. Mən Şuşuya girməliyəm. Bilirsiniz, o özünə ağrı kəsin iğnə vurdurdu, sumkasını çıxartdı. Dedi ki, bunu əskərlərə verərsiniz. Verdi, əlində avtomat, bronjilet Şuşuya girdi. Bilirsiniz, o, bunlar hamısı eləydi. Tək Rövşen yox. Onlar gedəndə hamısı boynuna kəfən dolub gedmişdi. Ya azadlıq, vətəni xilas eləmək, ya da şəhid olmaq. Onların devizi buyuydu. Onlar hamısı əcdaha, aslan kimi babalar idi. Bir dənə də söz haşiyə çıxacağım. 1918-ci ildə bilirik ki, Naxçıvanda, Bakıda, Qubada, Şamaxıda və bir çox digər şəhərlərdə böyük bir soyqırım olmuşdu və Qafqaz İslam ordusu Bakıya gəlmişdi, bu daşnaqlardan təmizləmişdi Azərbaycanı və həmin o ordunun içində Naxçıvanda döyüşən, Naxçıvanda olan türk əsgərlərindən birinin qəbri bizim kənddə, mənim Ordubadda doğulduğum kənddədir, Dırnız kəndində. Demək, o kənddə 18-ci ildən bir naməlum türk əsgərin Həsən Bəşir adlı bir qəbir qorunub saxlanılıb, şəhid qəbri kimi. Onu o qədər müqəddəs sanıblar o ildən ta bu günə qədər və ora bir ziyarət kimi insanlar ora həmişə gediblər. Burada bir naməlum, bilinməyən bir qəbir, bir əskər yatır. Bax, belə qoruyub saxlayıblar və ondan sonra Qarabağ şəhidləri ki oldu. Qarabağ şəhidləri də bizim kənddən çox uşaqlar şəhid oldu. O şəhidləri də onun yanında dəfn elədilər. Artıq şəhidlər xiyabanın içinə girəndə, kəndin içinə girəndə orada həm başda, ən başda Həsənin qəbridir, Həsən Bəşirin qəbridir. Sonra isə bizim sonradan Qarabağ savaşında olan bizim digər balaların orada qəbri var. Bilirsiniz, bu bil nə deməkdir? Bu millətin kimliyidir. 18-ci ildən bu tərəfə Sovet hökuməti quruldu. Sovet hökumətinin tərkibində bilirsiniz ki, çox şeylər qadağan idi, etmək mümkün deyildi. Amma bütün bunların fonunda o naməlum türk əsgərinin qəbri bugünə qədər qorunub saxlanılıb. Heç bəlkə də o orada uyuyan o uşağın anası, atası, əsli, nəsli varmı, yoxmu, hardadır, kimdir, heç bilinmir. Amma kənd cəmatı onu qoruyub saxlayıb. Millətin, bilirsiniz, millətin o özəlliyi, o gen olaraq, belə deyək, gendən gəlan yüksək xüsusiyyətlər ki var, Əlinur müəllim, onlar ya var ya da yoxdur. Həqiqətən də bu əsalət deyir, yəni ya var ya da yoxdur. Millətin əsaləti var, millətin qururu var. Millət dəyərlər üçün ölmə getməyə hazırdır. Bu millət belə bir millətdir. Onun üçün də nə qədər erməni, digər ətrafımızda olan xoşa gəlməz belə bədnam qonşular nə qədər çaba göstərsələr də bu bir bunun xeyri olmayacaq. Yəni ki, ədalət öz yerini tapacaq mütləq bir şəkildə biz qalib olacağıq inşallah. Siz deyirsiniz ki, Ordubadda Şəhidlər Xiyabanında ilk türk məzarıdır, türk əskərinin məzarıdır, sonra bizimkilər bizim şəhidlərimizdir. Mən bölməzdim Türk-Azərbaycan şəhidi. Bir millət, iki dövləti 44 günlük müharibə başlayan ilk gündən mənəvi dəstəyini Türkiyə bizə göstərdi və bugünə qədər də bizimlədir, yanımızdadır və bu qardaşlıq əbədidir, bunu da heç kəsin şübhəsi də olmasın. Bizim telefon xəttində zəngimiz var. Əli bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir, Əli bəy. Allah sağa hörmətli Asaqalı bəyə səbir versin. Mən fikrimi çatdırmalısım ki, tək onun oğlu deyil o şahid. Bütün Azərbaycan 10 milyon xalqın oğludur. Və ondan səbir diləyirik. Kaş Azərbaycan xalqı ömür versin, mən də zəngmən rayonlanam, bizdə də şahidlərimiz var. Mən fərq qoymuram hansı şahid. Şahidlərimiz hamısı bizimdir. Allah təaladan o asaqqala uzun ömür dansa vəzir verirəm, səbir diləyirəm. O ki, övladının o qeymini gəzdirirsə özündə, o Azərbaycan xalqına bir nümunadır. Allah səbir versin, Allah sizə verdi ki, qorusun, sizə uzun ömür dansa verir. O anaya da dansalı verir. Allah onun da balasını sağ-salamat eləsin.
Amin. Çok sağ olun Ali Bey. Hocam olsun ki Zəngilandın mənimi dəvət edib. Görsün bizdə də nəzə şahitlərimiz var. İnşallah. Şahitlərin fərqi hamımızın şahidi. Tək ənim əlim yox. Bütün Azərbaycan xalqının övladıdır o. Bir de Allah səbir versin. Azərbaycan xalqına axırıncı ateş sözləri kirək. Əzizlərim, mən Rövşənin dəfinində 2-ci Fəxri Xiyaban elə bil dəniz idi, insan əlinə tərpənmək olmurdu. Mən orada çıxışı bu sözlərlə başladım. Tələsməyin, təntiməyin, çaşmayın, yerli yersiz həddinizi aşmayın. Qazan gəlib qaynamadan daşmayın. Səbrimiz, səbir dözüm olacaq. Əzəl axır dünya bizim olacaq. Yol Təbrizin, yol Təbrizin zaman ərkin dünyası, haq tanrının haqqı dərkin dünyası, əzəl axır dünya türkün dünyası, 3 gün, 5 gün gecmi tezmi olacaq, əzəl axır dünya bizim olacaq. Düşmən məni düz eşitməz çaşanlar, haq sözümü qaya duyar daşanlar, qayıdacaq Çin səddini aşanlar, həqiqətlər çözüm çözüm olacaq, əzəl axır dünya bizim olacaq. Şəhid verin, şəhid verin, şəhid verin, nəfəs verin, qan verin, cansızlara canınızdan can verin, gəmi kimi sahillərə yan verin, nə yozulsa haqqa yozum olacaq, tarixlərə yeni sözüm olacaq, əzəl axır dünya bizim olacaq. Yoxuşlarda nəfəsimiz səngidi, yoxuşlarda nəfəsimiz səngidi, gediklərdə ocağımız təngidi, tarix, tarix biraz haqq sözündə ləngidi, nə yazılsa haqqa yözüm olacaq, əzəl axır dünya bizim olacaq, bizim olacaq. Birləşəcək neçə-neçə bölgələr, çəkiləcək qaranlıqlar, kölgələr, diriləcək Oğuz xanlar, bilgələr, Türkə təzim, Türkə səcdə olacaq, nə yazılsa haqqa yözüm olacaq, əzəl axır dünya bizim olacaq. Əzəl axır dünya bizim olacaq. Əzəl axır dünya Azərbaycanın və Türkün olacaq inşallah. İnşallah. Mən bütün şəhidlərə rəhmət diləyirəm. Onlar ölməyiblər, onlar diridirlər, yuxarıdan hər şeyə nəzarət edirlər. Onlara güllə deyəndə hərəsi iki mələyin qanadının üstündə Allahın hüzuruna gülə-gülə getdilər. Və onlar bizim yuxumuza girirlər. Bizə deyirlər ki, siz narahat olmayın. Biz ən gözəl yerdəyik, Allahın yanındayıq. Bunlar bizim yuxumuza girib belə deyirlər bizə. Bunlar hamısı, bunlar vətən yolunda, xalq yolunda, millət yolunda. Bunlar Allahın huzuruna gülə-gülə gedən qəhrəmanlardır. Allah onların hamısına qəni-qəni rəhmət eləsin. Amin. Hələ bizim qabaqda döyüşümüz çox olacaq. Bizim hələ işğal olunmuş torpaqlarımız çoxdur. Tarix Azərbaycanı behiş cənnət yaradıb. Və bu günlər o torpaqların müəyyən hissəsi düşmənin əlindədir. Mən onları bir daha sonra onların hamı xalqımız bilir. Xalqımız öz tarixin gözəl bilir. Öz keçmişin gözəl bilir. Və xalqımız bilir ki, müstəqil Azərbaycan, müstəqil Azərbaycanın Müzəffər Ali Baş komandası elə bir ordu düzəltdi ki, o ordunun həsrətində, o ordunun qələbəsinə dünya şokdadır elə. Dünya şokdadır ki, 44 gündə elə Azərbaycanın qəhrəman Fatih oğludur İlham Əliyev cənabları. O elə belə, bilirsiniz o, Ulu Öndərin o bütün arzularını həyata keçirdi. Siz baxırsınız mı televizor ekranda Ulu Öndər Qarabağın bütün qəsəbələrin, bütün rayonların, bütün kəndlərin bir-bir sayır və deyir bunlar hamısı gələcəkdə qaytaracaq onların hamısı. Və cənab prezident də bunları Ali Baş komandan da qaytarır və qaytardı inşallah. Allah sizə səbir versin deyirik, çünki verib də şükür Allah olsun. Allah rəhmət eləsin bütün şəhidlərimizə, yerləri behişt olsun, yerləri cənnət donsuz da onların. Yerdə qalan qazilərimizə Allah can sağlığı versin. Hər zaman qarşınızda, bax, belə boynumuz bükükdür deyək. Çünki sizin o qürurunuz, sizin o ucalığınız qarşısında biz yalnız susa bilirik. Bizim digər qonağımız gəlib, amma reklamlara ayrılacaq. Bəli, reklam fasiləmiz olacaq, sonra dəvət eləyəcək. O da ki, icazə verin, biz qısa sponsor məlumatı verək və reklamdan sonra Nasbəri xanım Dostəliyevanı dəvət eləyəcək. Hansı ki, bir oğul itirdi, amma min şəhidin göz yaşını, şəhid analarının göz yaşına görə öz göz yaşını sildi, başına qara yaylığını bağlayıb, şəhid analarına dəstək oldu, öz acısını bir kənara qoydu və min-min şəhid anasının yanında Çin yoldaşı oldu olaraq. Birazdan onu da dəvət edəcək reklamlardan sonra. Qısa reklam fasiləmiz var və daha sonra Nasbər xanımdan davam eləyəcək.
bəki sal ya da sən, qoyma vətən cismən ola ya da sən. Vətən darda yetişindi dada sən, aman Allah nə çox imiş zillətim, hünər göstər mənim igid millətim. Aman Allah nə çox imiş zillətim, hünər göstər mənim igid millətim. Tərbərdə dört bir yana bax, şəhidlərə indi yana yana bax, yerə göyə daha sığmır hiddətim, hünər göstər mənim igid millətim. Yerə göyə daha sığmır hiddətim, hünər göstər mənim igid millətim. Çox sağ olun. Onu da deyim ki, bu musiqinin bəstəkarı mən özüməm. Tam bir marş ola biləcək bir tempdə. 44 günlük müharibə zamanında mən çox vətənpərvərlik mövzusunda musiqilər bəstələdim. Bu mahnının sözləri Aydın Kərimovundur. O artıq dünyasını dəyişib. Yəni o mənə göndərdi bu şeiri ki, Nuriyyə xanım, bunu istəyirəm bir musiqi əmələ gəlsin bu şeirdən. Və mən də bunu yazdım və artıq elə müharibədən də sonra bir çox tədbirlərdə də biz bu mahnını ifa edirik. Təşəkkür edirik, çox sağ olun. Vətənpərvərlikdən söz düşmüşkən, baxın elə Əlməlim, sizə də sual verəcəm, siz də Nuriyyə xanım. Balacalarımız var, gənclərimiz var, sizin ailənizdə nəvələriniz var. Vətənpərvərlik onlara aşılamaq lazımdır, şübhəsiz. Amma bunun da yolları var. Siz hansı yollardan istifadə edirsiniz? Çox gözəl yol uymuş ki, o cür evlad böyütmüş. Çox üzr istəyirəm, Əli müəllim, cavabınıza keçməzdən öncə. Reklamlardan öncə anons vermişdi, tamaşaçılarımız yəqin gözləyirdilər ki, Nasibəri xanım bugün burada bizimlə olmayıdı. Sadəcə səhətində kiçik bir problem yarandığı üçün bizimlə ola bilməyəcək. Alacan sağlığı versin deyirik, amma biz davam edirik qonaqlarımızdan. Buyurun. Mən sizə nəzərinizə çatdırım ki, hər bir ailədə və orta məktəbdə birinci sinifdən, uşaq bağçasından uşaqlara vətənpərvərlik hissi aşılamaq lazımdır. Onlar bilmədilər hansı dövlətdə yaşayırlar, onların xəritəsi nə qədərdir, ərazisi nə qədərdir, bunun keçmişi nədir, tarixi nə olub. Bizim ailədə, mən aktor olduğuma görə, mənim deməli bütün tarix boyu, mən ideoloq olmuşam, yəni dövlətin ideologu, müstəqilliyin ideologu, Azərbaycanın ideologu, vətənpərvər ruhda böyüdmüşam uşaqlar. Siz təsəvvür edin ki, Rövşən 9-cu sinifdə oxuyurdu, Sumqayıtdə 131 nömrəli məktəbdə. Qarabağda müharibə gedir. Bu 9-cu sinif şagirdi deyib ki, mən döyüşə gedəcəm Qarabağa. Və yığılıblar onun qızlar, oğlanlar, bunun üçün ərzaq gətiriblər, isti paltar gətiriblər, bunu geyindirib, keçindirib. Deməli, Sumqayıt Ağdam avtobusuna 30-durub yola salıblar. Bu baxımdan xəbər tutan məktəbin direktoru, rəhmətli Oqtay Cəfərov, mənə zəng elədi ki, bəs Rövşən gedib Ağdama. Dedim, ola bilməz, dedi. Mən tez getdim posta, saray postuna, rasiyyəyinə danışdım Ağdamdan ki, avtobus gələcək, orada şagird var. O şagirdi düşürdün, qaytarın geri.
Ud gəlib düşəndə deyiblər ki, sən kimsən? Deyib ki, mən filankəsən. Niyə gəlmirsən Qarabura, Ağdama, müharibə gedir? Deyib ki, mən xalam var burada. Əslində biz Şirvanlıyıq da, yəni Şamaxlıyıq. Ona görə bizim Qarabağda çoxlu dostlarımız var, amma qohumumuz yoxdur orada. Deyib, xalam ilə gəlmişəm. Sən axı orta məktəbdə oxuyursan. Deyib, xeyr, mən texnikumda oxuyuram. Gör, aldadır bunları. Və deyir ki, biz bilirik sən kimsən, haqqında məlumat var. Sən nə istəyirsən? Deyib, bir dənə avtomat istəyirəm, bir dənə də tankın üstünə məni qaldırın. Mən düşməni görüm, onlara bir atəş açam. Bunu mindirirlər tankın üstünə, gəzdirirlər və bir mayor gətirir, bunu məktəbə təhvil verir. Deməli, bu, məndə böyük memuar vardır. Məsələn, dünya sərkərdələrinin, siyasətçilərinin, hərbi memuarlar, rus dilində. Yəni, bunların hamısını oxumuşdur. Hamısını, Yul Sezardan tutmuş, Hannibaldan tutmuş, deməli, Napolyondan tutmuş, Rus sərkərdələrinin, Azərbaycan, deməli, Nadir Şahı, Şah İsmaili, bu Osmanlıları da əzbər bilirdi. Məndə Osmanlılar var, cilik-cilik, deməli, tarixləri, onların keçdiyi yollar. Bu, dedim, mən hərbisi olacaq, mən onu başqa istiqamətə edim, mən sildim onu. Qızıl Zavodun direktoru mənim dostum idi, Nadir Məlim. Mənə demişdi, uşaqları getir, mən onları zərgər eləyim. Bunlar ömrünün sonuna qədər əlləri brilliantla, qızılla oynasınlar. Bu dedi, yox, mən hərbisi olmaq istəyirəm. Dedim, yaxşı, ol. Qutardı, akademiyada getdi, Ağdamda. Sonra 5-6 ildən sonra mən onu tərxis elədim. Və buna birinci, bunun işi gücü ancaq hərbi zabitlərinə otururdu, onlarla yeyib içirdi, onlarla kafelərdə, çayxanlarda, ancaq onlarla bütün telefonla danışırdı problemləri. Bu, demək, Polat Həşimovdan oxumuşdu bir sinifdə. Və eyni zamanda bunun ən sarsıdı vaxtı oldu bunun Mübariz İbrahimov qətlə yetiriləndə. Bu özündə deyildi, öylə bilginən ki, bu... O niyə tək getdi ora, mən də gedəydim. Siz bilirsiniz, Rusiyanın prezidenti Putin deyir ki, Amerikanın çəkdiyi Rambolar, hamısı onlar nağıldır. Əsl dünyada yeganə Rambo Azərbaycanın Mübariz İbrahimovdur. Tək tanığa getdi, 5 saat 145 leşi gəbərtdik. Bir dənə taborum yer üzündən sildi, tək tanığa, Rambo budur. Mübariz gedəndə bu dedi, çaş mən də gedəydim. Belə o dedim, əşə, indi o cavan oğlandır, sənin yaşın biraz ki, sən ailəlisən. Dedi, yox. Və müharibə başlayanda bu özündə deyildi. Getdik və dövlətimizə, deməli, o müzəffər Ali Başkomandan rəhbərliyi ilə qələbə də çaldı. Və Şuşuya girdi. Onun ən böyük arzusu. Onun şəxsiyyəti, deməli, o dəfindən təxminə 1-2 həftə sonra belə gördüm, gecə qapı döyülür, açdım, gördüm, 2 hərbiçi var. Salam. Siz Rövşən Nurzadənin atasınız, dedim, bəli. Biz bəs Şuşadan gəlirik. Dedim ki, siz Rövşəni tanıyırsınız, dedi, xeyr, tanıyır. Nə tanıyır? Dedi ki, yolun qırağında onun şəxsiyyət vərəqəsini görmüşük. Ünvana öyrənəndi, biz gəncədiyik, gəncəliyik. Gəldik ki, onu sizə verək. Şəxsiyyət vərəqəsini gətirir, mənə verdilər. Deməli, Şuşada yolun qırağına düşüb, otluğun arasına. Siz təsəvvür edin. Yəni, onun çox şeyləri vardı, gətirib bizə verdilər, məsələ. Filan, hamısı. Müəyyən qədər muzeyə getdim, müəyyən qədər evdə saxlayıram onları. İki övladı var, biri Türkiyədə təhsil alır, biri də... Onun oğlunun biri Türkiyədə, Ağdəniz Universitetində təhsil alır, ingilis dilində. Bilirsiniz, onlar Qaradokun içindədirlər Ağdənizdə. Orada hamı ingilis dilində danışmalıdır, yəni millətlər çox olduğuna görə. Marketə girişdən gələ ingilis dilində danışmalıdır, ancaq dil ingilis dilində olar, onlar mütəxəssis yetişdirirlər. Kiçik oğlusa Oxford Universitetinin filialında oxuyur, Kənan bəy. Bu, Kənan mənim klonumdur. 2 yaşında mənə gedirdi hər yerə. Dostlarım mənə deyir, sənin oğlundur, deyirəm, dəlisiniz siz, nəvəmdir. Deyir, tut üçün səni oxşayırıq, deyirəm, nəvə kimi oxşamalıdır, babı yoxşamalıdır da. Allah qorusun, o gün olsun ki, Allah sizə nəsib eləsin. O balaların, o gözəl nəvələrin toyunu görəsiz. Yəni ki, qeyrətli bir oğlun atası olmaq, anası olmaq böyük bir şərəfdir. Və uşaq gözünü açır, evdə nə görürsə, onu götürür. Uşaq cəmiyyətə atılır, cəmiyyətdə bir çox şeylər görür, amma genetik olaraq və bünövrəsi necə qoyulursa, onları ən çox daşıyır. Yaxşı mənada da onları inkişaf elətdirə bilər, pis mənada da. Yəni, gözəl şeylər görürsə, gözəl olur. Bu baxımdan da baxçada, məktəbdə, evdə və bəzən elə olur ki, hansısa bir qəhrəmanın
obrazına gənclər oxşamaq istəyir. Ya televizorda, haradasa görürlər, istəyirlər onlar kim olsunlar. Mən, məsəl üçün, bir şeyin şahidiyəm ki, Mübariz İbrahimovun, belə deyək, qəhrəmanlığını göstərirdilər. Onun haqqında filmlər çəkildi, televiziyada, sosial şəbəkələrdə və hiss elirdin ki, uşaqlar, gənclər hamısı istəyir ki, onun kimi qəhrəman olsun. Və bilirsiniz nədir? Yaxşı şeyləri təbliğ eləmək lazımdır. Yaxşı şeyləri çox göstərmək lazımdır. Çünki, baxın, vətən dardadırsa, vətənin başını yenə qara bulutlar alıbsa, yenə o qeyrətli oğullar sinəsini qabağa verir, yenə onlar gedir. Yenə onlar qoruyur və onları yetişdirmək üçün bizim hamımızın üzərimizə bir vəzifə, bir yük düşür. Onları düzgün tərbiyyələmək, düzgün böyütmək, vətən sevgisini, milli mənəvi dəyərləri onlara sevdirmək. Bu vətən, bu torpaq, bu dövlət sənindir. Sənin bundan başqa bir yerin yoxdur. Yəni, bura sənin evindir. Hara gedirsən, get evinə, mütləq qayıdacaqsan axşam evinə. Bu baxımdan da evini qorumaq üçün sən evinin hər yeri, yəni o başı bu başı olmaz ki, vətən də eyni bir şeydir, düzgün tərbiyə eləmək lazımdır uşaqları. Bu baxımdan da mən düşünürəm ki, yetəricə bizim Azərbaycan xalqı və tək Azərbaycanda yaşayan Azərbaycan türkləri deyil, bizim ölkəmizdə Azərbaycan vətəndaşı olaraq azsaylı xalqlar var. O azsaylı xalqların balaları və onlar bizim kimi eyni, sevgi ilə, eyni coşqu ilə müharibəyə evlatlarını yola saldı və baxın, Lənkərandan, Masallıdan, Zakatala'dan, Qubadan, Qusardan, nə bilim, saymaqla bitməz. Yəni, bu ölkədə yaşayıb, bu ölkənin vətəndaşı olaraq hamı Qarabağı sevə-sevə getdi və orada şəhid oldu. Hətta burada mənim yadımdadır, birinci Qarabağ savaşında bir yahudi şəhid olmuşdu, Albert. O milli qəhrəman oldu. Yəni, onun Azərbaycana sevgisini mən internetdə bir dəfə mən ona baxdım, onun video lentinə. İnansız ki, mən belə kədərləndim, bir ağlamaq tutdu mən. Yəni, bir məmləkətdə yaşayıb, o məmləkətə böyük bir sevgin olması, bilirsiniz bunun səbəbi nədir? Çünki burada olan, burada yaşayan insanlara seçkiçilik qoyan yoxdur. Bura sizindir, bura bizimdir. Biz buranı sevirik, burada yaşayırıq və may ayında keçən il yenə gedək Şuşaya. May ayında keçən il Xarı Bülbül Festivalında mən orada iştirak edirdim. Orada folklor ansambilləri çıxış edirdi və prezidentin özünün imzası ilə demək Şuşada keçirilən Xarı Bülbül Festivalında folklor musiqiləri daha çox yer tuturdu və digər ölkələrdən də gəlmişdi. Amma burada yaşayan Azərbaycanda azsaylı xalqların folklor ansambilləri, folklor nümunələri Şuşada Cıdır düzündə görsənməliydi. Mən orada bir çox kollektivlərlə rastlaşdım. Onların öz adətləri, öz ənənələri, öz milli folklorlarına olan böyük sevgiləri. Ya bilirsiniz, bir insanın milli kimliyini, milli düşüncəsini sən onun əlindən ala bilməzsən və sənin ona bir başqa bir düşüncəni yedirdə bilməzsən. Ona sərbəstlik də verməlisən, ona rahatlıq da verməlisən və bu bizim ölkəmizdə çox gözəl bir missiyadır ki, bu təbii ki bizim dövlətimizin çox böyük siyasəti və gözəl bir işidir ki, bunu edir və bu insanlar öz folklorunu, öz musiqisini, öz dilini gözəl bir şəkildə təbliğ eləyə bilir, qoruya bilir və onların balaları da bu sevgi ilə, bu coşqu ilə Qarabağda bizim balalarımızla birlikdə, bizim sizin deyə yoxdur, hamımız bu ölkənin vətəndaşıyıq və bu dövlət, bu ölkə bizimdir, biz bunu qorumalıyıq. Gələcək nəsillərə ötürməliyik. Qızınız da müğənnidir, bu sənətdədir, düzdür? Qızım bu sənətdədir, qızım həm də bəstəkardır. Qızım, o da çox gözəl musiqlər yazdı vətənpərvərlik mövzusunda. Hətta qələbə bir mahnısı yazmışdı ki, o qələbə mahnısı bəlkə deyərdim ki, müharibədən sonraki yazılan qələbə mahnılarının hamısından bunu mən bir az... Seçilir, belə deyək. Çox böyük fərqi var, seçilir. Nəcib sizə vermir oxumağa? Özü yazır, özü oxuyur. Bəli, özü yazır, özü oxuyur. Özü də ona klip çəkdirdi. Və biz kimin əlindən nə gəlirsə, kim nəyi bacarırsa, kim nəyi edə bilirsə, bunu mütləq etməlidir. Amma çəkingəndir, deyirlər. Efirlərə az çıxmağa, çıxmamağa çalışır. Bilirsiniz, yox. Çəkincən deyil, yəni dəvət olunan yerlərə gedir. Məsələ nədir? Məsələ odur ki,
Hər bir insan hər hansı bir proqramda özünü görə bilirsə gedə bilir. Hər proqramda sən özünü görmürsən axı. Yəni mən gedib orada nə edəcəm? Ora mənim yerim deyil. Mən orada şov adamı deyiləm ki, şov göstərim. Şovmen deyiləm. Yazdığım musiqilər, ifa elədiyim musiqilər şov xarakteri daşımır. Mən gedib orada nə edeyim? Onun üçün də hər bir insan məncə öz yerini, məkanı layiq olduğu yeri özü bilməlidir, qərarını özü verməlidir, məncə düz eləyir. Bir gün amma sizi burada ana və övlad olaraq görmək istəyirik. İnşallah, inşallah, inşallah. Həli müəllim, bəlkə sizdən bu məqamda bir şeir xahiş eləyək. Və hətta ardınca Nuriyə xanımdan canlı bir ifa. Siz bilirsiniz ki, mən axırıncı dəfə Şuşada 1-ci Qarabağ savaşında, 91-ci ildə mart ayında axırında çıxmışam Nurəddin Meydxanlı ilə. Nurəddin silahlı idi, avtomat zad var idi əlində orada. Biz qar idi, qiyamat vertolyotla uçdur gəldik. Mən Şuşada olmuşam, çox ağlamdan, yəni o yollara yaxşı bələdəm. Amma Rövşən şəhid olanda mən Şuşanı yuxuda gördüm, şəhid olan gedirsək. Qayalar parçalanır, daşlar otur gedir və həyatımızda gözəl quzulardır mən yanda. Quzunun biri qaçır gedir. Və mən belə peşman oldum, bu quzu niyə qaçdı, getdi. Və Şuşaya gedəndə o yolları gördüm. Cıdır düzündə onda jurnalistlər yaxınlaşdı. 200 adam var idi. Jurnalist yaxınlaşdı. Mən ən qırağda durmuşdum ki, cıdır düzündən baxım aşağılara. Jurnalist mənə dedi ki, bir dənə müsahibə verdim, dedi, bir dənə şeir de yine. Mən fikirləşdim ki, birdən ağlıma gəldi. Salam oğlum! Salam oğlum! Vətənə arxa duran qəhrəman! Füzulidə, Cəbrayildə, Qubadlıda, Daşaltıda düşmənə qan utduran qəhrəman. Sən bu xalqın əbədi taleyində qalmışsan. Şuşanın göylərindən cənnətə yol salmışsan. Salmışsan ürəklərə sonsuz məhəbbət şəhid. Bu yalansı dünyada mütləq həqiqət şəhid. Elə bil ki, Babəksən yağı döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində. Canla zarafat olmaz, cəsarətin bəllidir. İndi sənin balaların anana təsəllidir. Təsəllidir atana təbəssümlü şəkillər. Oğul səni xatırlayacaq, gələcəkdə nəsillər. Sən şəhidsən, şəhidlik müqəddəslik deməkdir. Vətənə sarılmaqda bir nəfəslik deməkdir. Mən də şəhid olardım, o məndən başlasaydı. Oğul, sənə tanrı deyərdim, tanrı bağışlasaydı. Sağ ol oğlum, salamat qal, salam deyərsən şəhid qəhrəmanlara. Divarlara dırmanıb, Şuşanı alanlara, eşq olsun bu qəhrəmanlara, eşq olsun bizim şəhid balalarımıza. Onlar bizim alnımızdan, onlar bizi... Qara zəkəni sildilər, onlar vətənin yolunda şəhid oldular. Onlar dünyanı Azərbaycanın qəhrəmanlığını göstərdilər. Azərbaycan ordusunun böyük şücayətin, tarixi qələbəsin, misli görünməyən böyük bir qələbəni göstərdilər. Və bu bizim fəxrimizdir, onlar bizim fəxrimizdir. Onlar əbədi yaşayırlar, çünki onlar əbədi yaşayan Azərbaycanın qəhrəman oğullardır. Dil açan dayamın hər sözünə can demişəm Dil açan dayamın hər sözünə can demişəm Bu gözəl yurduma Azərbaycan demişəm Mən ki bülbül deyiləm Mən bülbül deyiləm Hər gül üçün aşıq olum Mən ki bülbül deyiləm Hər gül üçün aşıq olum Bu gözəl yurduma Azərbaycan demişəm Ey vətənim, qarı düşmən bağrını alqan elədi. Soydu rəzalətlə səni zülümlə talan elədi. Bağlarını vurdu xəzan gör necə viran elədi.
zülmət çöküb dondu zaman, Azərbaycan, ey torpağı Ləli Mərcan, Azərbaycan, mən verərəm uğrunda can, Azərbaycan, Azərbaycan, Azərbaycan. Könlüyüm yenə Könlüm yenə bülbül kimi şeyday vətəndir Məcnun edən aşıqlar ya Leyla vətəndir Yüzlərlə gözəl Gözəl aşığı olsam da mən amma qəlbim Qəlbim yenə aşığı sevdayı vətəndir Koymaz bu müqəddəs yerə biganə toxunsun Koymaz bu müqəddəs yerə biganə toxunsun Hər kəs ki sədaqətlidir Hər kəs ki sədaqətlidir Ədnay vətəndir Keçmişinə baxmalıdır piri cavan ibrət ilə. Hazır olub ellərimiz intiqama qeyrət ilə. Məqsədimiz var səni azad eləyək sürət ilə. Vəqti saadətdir Azərbaycan. Ey torpağı Ləli Mərcan. Azərbaycan. Mən verərəm uğrunda can. Azərbaycan. Bəsləmisən şanlı vətən nazı ilə öz övladını. Mən də gərək cəhd eləyib ərşə ucaldam adını. Himmət elə parçalayım, məhv eləyim cəlladını. Müstəbidə yoxdur aman Azərbaycan. Ey torpağı Ləli Mərcan. Azərbaycan. Mən verərəm uğrunda can. Azərbaycan, Azərbaycan. Arif olanın sevgili cananı vətəndir. Həm namusun, həm qeyrəti vicdan vətəndir. Hər kəs Hər kəs vətənin sevməsə insan deyil əsla İnsan olanın cismi də həm can vətəndir Ya And içirəm namusuma, məsləkimə, imanıma Gün kimi dünyada müqəddəs tanınan amalıma Ya səni azad edeyim, ya boyanım alqanıma Müstəbidə yoxdur aman Azərbaycan Ey torpağı Ləli Mərcan, Azərbaycan Mən verərəm uğrunda can Azərbaycan, Azərbaycan, Azərbaycan Ölsəyəm vətən uğrunda buna fəxr edərəm mən Ölsəyəm vətən uğrunda buna fəxr edərəm mən Könlüm nə zaman istəsə qurban vətəndir Hər kərə
herkes soruşa gelmen ünvanımı sizden on şahsa deyin ki malin ünvanı vətəndir yar Teşekkür ederim Nuray Hanım. Çok sağ olun Ermelim. Çok sağ olun İnci Grup'um. Bizim içimizde silkelerdi Nuray Hanım. Yaxşı, yaxşı. Şehirlerinize göre teşekkür ederim. Çok güzel şehirler, çok güzel. Əlim əlim, bayağı da dediniz, mən gedərkən oğlum için ürəyimdən bu şehir geldi dedim. Özünüz mü yazırsınız şehirleri? Bilirsiniz, mən şehiri mesela götürürüm, sonra onu təhlil edirəm. Özünüzü düzeldirəm onu. Bir dən sizə deyim ki, deməli Respublika Sarayında bir şehir vardı Zəlimxan Yağubun. Onu mən bir balaz düzeltmiştim. Rejissor mənə dedi ki, tekstilə deyil, Zəlimxan Yağub çıxır ki, deymə, deymə, aktör düz eləyir, mən səhv eləmişəm. Bu tarixdir. Mən, yani, biz şehri götürəndə bilirik ki, o hədəfə necə vurmaq lazımdır ki, o insanlara təsir eləsin. Məsələn, səhniyə çıxanda biz bilirik ki, hansı məqamda hansı sözü demək lazımdır. Hansı məclisdə hansı sözü demək lazımdır ki, insanlara. Məsələn, bu aktyor sənətində bir şey var. Bir anda tamaşasını ələ almaq məharəti. Bir göz qırpımda. Ona görə o şehrin də təsiri güclü olur onda. Deyil. İstəyirəm bir burada bir əlavə edim sonra yadımdan çıxa. Yəni bu sənətin əsgəri deyəndə mən həmişə deyirəm ki biz sənətin əsgəriyik. Biz də hazır olmalıyıq. Məsələn bütün sahələrdə musiqilərimiz olmalıdır. Hara getdik, harda nə bizdən tələb olunur, nə istənilir. Yəni yeri səhv düşəndə hər şeyin mahiyyəti, gözəlliyi də itir. O baxımdan da hər şey öz məqamında, öz yerində daha gözəldir. Yəni aktyorluq, ümumiyyətlə yaradıcılıq. Yaradıcı insanlardan biraz fərqliliyi var, onların bir başqa dünyası var. Ya adi insanlardan onlar çox fərqlənir. Məsələn, bəzən elə insanlar var ki, onlar səni dərk eləyə bilmir. Hiss eləyə bilmir. Onlara elə gəlir ki, o necə düşünürsə, sən də elə düşünməlisən. Yoxdur belə şey. Əslində, hər bir insan fərdi olaraq ayrı bir fərddir. Onun düşüncəsi, onun həyat baxışı, onun hər bir şey fərqlidir. Yəni, bu baxımdan da yaradıcı insanlarda isə tamamən başqa bir dünya var. O baxımdan da səhnədə də, hansısa bir rolda da, hansısa bir musiqini ifa edəndə də gərək sən onu hiss eləyəsən və onu hiss eləyəndə sözdə dəyişə bilər, ruh da dəyişə bilər. Bayaqdan burada deyək ki, əhval ruhiyyən gözəl idi. Musiqinin, sözün qüdrətindən, musiqinin qüdrətindən sənin bir an əhvalın dəyişə bilir. Buna deyirlər hal əhli. Yəni, muğamda, musiqidə bəzən elə olur ki, nə qədər gözəl ifaçı olursanız, o səsin də gözəl olsun, belə deyək, ifaların da, amma müşahidə yaxşı olmasa sən yaxşı ifa edə bilməzsən. Ahəng yəni, çox harmoniya bozulmamalıdır. Ahəng bir-birinə uyğun gəlməlidir. Biri-birini dərk elə. Sənin elə bir ki, suallarını cavablayır. Suallarını cavablayır. Sən ifa edirsən, bütün cümlələrin cavabını müşahidə qaytarır sənə. Yəni, burada ahəng pozularsa, düzgün cavab olmazsa, ifa da itər. Əlim əlimdə məqamında bilirdi ki, harada hansı sözü, hansı beyti desin olsun. Mən dünənlər sayta baxıram, interneti gördüm ki, mənim vaxtı ilə oynadığım Oktayla oğlu, o birinci kanalda o vaxtı bir kanal var idi. 11-12 il onu verdilər Cəfər Cabarlının yübleyinə əlaqədər olaraq. Məsələn, orada o final səhnəsi var, iki səhnə var, bir final, bir də bacısı ilə görüş səhnəsi. Siz inanın ki, zal hönkür-hönkür ağlayırdı. Çünki mən o... İndi mən sizə deyim ki, biz Zəfər Yolu tamaşa hazırlayıb Akademik Millət Dram Teatr. Mərhum rejissorumuz və bizim çox gözəl dostumuz, Allah ona qəni-qəni rəhmət eləsin. Azərbaycan dövlətçiliyində xüsusi onun ideoloji təbliğatçısı idi. Azərbaşa Nemətov dünyasını dəyişdi. Və o Akademik Milli Dram Teatr dedi, deməli, Cənab Prezidentin çağırışına birinci səs verdi və ona həsr olunmuş tamaşa hazırladı, Zəfər Yolu. Və bu tamaşası orada mən şəhid atası oynayıram. Siz inanın ki, dururum orada mən o xəbəri alanda, burada monolog deyirəm, göz yaşlarım gedir, bütün zalın əlində hamısını görürəm. Gözün cüzgüləri var da, rədifləri var. O göz rədifləri baxmırsa, bizdə aktyor sənətində ömründə zala baxmaq olmaz. Əvvəla projektorlar qoyulur, onlar səni yayındırır. Sən baxmalısan lojiya. Lojiya baxanda səni bütün zal görür, hiss eləyir. Və
Sən görmürsən, amma hiss edirsən ki, əl getdi, dəsmal əldədir, hamı baba belə baxır ağlamağa. Yəni, bilirsən niyə görə? Bu bizim qəhrəmanlıq, Zəfər yolu qəhrəmanlıq simfoniyasıdır. Qəhrəman. Elə bir bizim gözəl adımız Kərimi, Çəvuş Kərimi ora elə bir musiqi yazıb ki, o musiqi insanı, belə bilirsən, qələbə musiqi, simfoniya, çox gözəl. Azərlə çox gözəl işləyirdi, bəstəkar kimi. Və tamaşası nə qədər əl çalırlar, təşəkkür edirlər, gedmək istəmlər, teatrdan çıxıb həyatda gözləyirlər. Biz dolayarı yoluna gedirik ki, bizi görməsinlər. Yəni bu sənətin, bu təntənəsidir, sənətin ecazkarıdır. Həm də, bax, bu dəqiqə bizim ki, bu qələbəmiz var. Bu qələbəmizə bizim çoxlu əsərlər yazılmalıdır, filmlər çəkilməlidir. Mən yazdırmışam, film də vermişəm. Senari yazmışsınız. Prezident aparatından göndərdilər, Mədəniyyət Nazirinə məyə çağırdılar, müzakirə var orada. Bilirsiniz, bu Azərbaycanın tarixdə görünməyən qələbəsidir. İndi üzr istəyirəm sizdən. İslam dövləti Osmanlıdan sonra heç vaxt xristiyanları torpaqdan qova bilməyib. Yeganə bizim Ali Başkomanda, Müzəffər ordumuz, Müzəffər Ali Başkomanda rəhbəri ilə ona görə bunu tarixləşdirmək lazımdır. Bunun haqqında şeirlər yazılmalıdır, poemalar yazılmalıdır, romanlar yazılmalıdır, povestlər yazılmalıdır, dram əsərləri yazılmalıdır, ssenari yazılıb filmlər çəkilməlidir. Siz bilmirsiniz, üzr istəyirəm, bilirsiniz, amma bilməyənlər bilsinlər ki, aprel döyüşündə erməni tez onu bədii film çəkdi, dünyaya yaydı. Aprel döyüşündə bizim, qələbə bizdə idi. Bax, bu özündə nə qədər bunlar filmlər çəkiblər. Ermənilər çəkirlər, dünyaya yayırlar. Güya ki, Azərbaycanlar bunları əzir, Azərbaycanlar bunları döyür, Azərbaycanlar bunların torpağını müsadirə edir. Həyatsız millətdir bunlar. Amma bizim qəhrəmanlıq tariximiz var. Və ikinci Qarabağ, birinci Qarabağ savaşında da bizim nə qədər şəhid verdik. Bu elə belə deyil, bu 20.000-dən 27.000 şəhid verdi birinci Qarabağ savaşında. Niyə görə? Bütün dünya kömək edirdi ermənilərə. Bizim dövlətimiz onda cavan idi, rəhbəri yox idi, Ali Başkomanda yox idi, cavan respublika idi. Və içərdə də çox stabillik pozulmuşdu. Amma ikinci Qarabağ savaşında gördünüz, qısa və konkret bir anda ermənilər darmadağın elədi. Darmadağın elədi Azərbaycan ordusu. Rövşən demiş ki, iki həftəyə biz onları darmadağın eləyərik. Hələ, mən sizə deyim, 2-ci Qarabağ savaşında bunu dünyada bilir. Deməli, 400-dən çox hərbi təyyarə rəvana uçdu. Onun 50%-i, Tehrandan 50%-i Rusiyadan silah taşıyırlar dermənə. Baxmayaraq onlara nə qədər silah verdilər, nə qədər onlara kömək elədilər, nə qədər onlara deməli, dəstək oldular. Azərbaycan ordusu onların dəmir yumruqların başını əzdi. Tək onların yox, onlara kömək duranların da başını əzdi. Hələ inşallah qabaqda tarix görəcək ki, Azərbaycan bütün torpaqlarını alır. Bütün torpaqlarını alacaq. Hətta vaxt olacaq ki, onlar İravandan da qaçıb gedəcəklər. İravan tarixi şəhər kimi Azərbaycanın ərazisi olacaq. Bu da bir tarixdir, mən sizə deyirəm. İnşallah o günlərdə olacaq. İndi mən fəxr edirəm ki, Azərbaycan ordusu qarış-qarış torpaqlarımız bilirsiniz. Tək bu erməniləri kim müdafiə edir? Erməniləri Rusiya, Xristiyan dünyası, Fransa və Şia dağaltı ilə İslam'a dəxli olmayan mənfur Fars dövləti, İran dövləti. Onlar müdafiə edir. Biz təsəvvür edirik ki, biz hələ bunların içində biz bunların qovuruq, çıxardırıq, bunların abur həyası yoxdur. Ona görə inşallah qələbə bizimdir. İnşallah. Şəhid də verəcəyik, qan da tökəcəyik. Qələbə ilə torpaqlarımızı qarış-qarış azad eləyəcəyik. Vətənimizin başı sağ olsun, Azərbaycanımız daim ucu olsun və ucu olacaq inşallah. Və belə bir atanın da Rövşən kimi bir oğlu olmalıydı. Səsinizə, sözünüzə qüvvət. Yavaş-yavaş yekunlaşdırırıq. Nuriyyə xanım, bəli. Sizdən də belə Əli müəllim kimi son bir şuar eşitmək istəyərik. Bilirsiniz, mənim həmişə şuarım bu olubdur. Ümumiyyətlə, insan xarakterini heç vaxt dəyişmir. Mən evimizdə, ailəmizdə belə böyümüşəm. Mənim üçün vətən, torpaq, milli mənəvi dəyərlər həmişə öndə olub. Bunu tələbələriniz belə deyir ki, Nuriyyə xanım bizə musiqi ilə yanaşı vətənpərvər yönümlü yönəldir. Bu mənim borcumdur. Yəni, əgər bir ölkənin ziyalısı varsa, müəllimi varsa, belə deyək, tələbə onun qarşısındadırsa, tələbəyə sənin borcundur bunu öyrətmək. Əgər bir tələbə məsləyini öyrənirsə, onun fonunda vətən sevgisi yoxsa, onun üçün hər yer vətəndir, ona heç bir şeyin dəxli yoxdursa, demək ki,
heç sən ona heç nə öyrətməmsən. Bu baxımdan da mənim üçün bu çox önəmlidir. Hər zamanda tədbirlərimdə də, gördüyüm işlərdə də bu mövzulara çox yer verirəm. Mən çox Türk dünyasının çox tədbirlərinə qatılmışam və hər zamanda içimdə Azərbaycanın, belə deyək, musiqisini, Azərbaycan milli mənəvi dəyərlərini təbliğ eləməyə çox çalışmışam. Gəldiyim ölkənin adını qorumaq üçün hətta, belə deyək, hər bir şeyə önəm verirəm, hər zaman. Bu, mənim vətənə olan sevgimdən irəli gəlir. Vətən bizimdir, vətən bizim evimizdir, vətən sevmək lazımdır. Biz əgər zəfər qazanmaq istəyiriksə, torpaqlarımızı azad görmək istəyiriksə, Zəngəzur, İravan və digər işğal altında olan torpaqlarımızda bizimdir deyib ayaq basıb gəzmək istəyirsinizsə, təbii ki, Əlnur müəllim demişsən, şəhidimiz də olacaq, qazimiz də olacaq, bu bir mənalı belədir. Əgər deyir, torpaq uğrunda ölən varsa, vətəndir. Mövzu vətəndirsə, gerisi təfərrüatdır. Vətənimiz sağ olsun, millətimizin başucu olsun, dövlətimiz sağ olsun, şəhid analarının hamısının əllərindən öpürəm, hər zaman onların yanındayıq, hər zaman mənəvi, maddi, hər tərəfli belə deyək ki, borcumuzdur, əlimizdən nə gəlirsə onlara etmək. Maalesef, ayaq dediyim ki, çox sağ olun gəldiyinizə görə. Mən Türkiyənin 30-dan çox böyük şəhərində qastrolda olmuşam. Və Türkiyədə biz hotelə fayiyə girəndə görürdük ki, televizor Xəzər TV-ni göstərir. Bax, bu faktı mən təəccüb edirdim, ayıqa, nəyə görə bu ancaq Xəzər TV-ni göstərirlər Türkiyədə? Deməli, bütün Türk dünyasında Xəzər TV-ni izləyirlər. Bütün Türk dünyasına salam deyək onda, verilişimizi yekunlaşdıraq. Çox sağ ol deyək sizə. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz, bugün bizimlə oldunuz. Sonda Nuriyyə xanım sizlə bir ifa xahiş edəcəyik biz. Və biz tamaşaçılarımızla sağollaşırıq. Çox sağ olun ki, bizə baxdınız. Dünən ermənilərin növbəti təxribatı nəticəsində biz 3 şəhid vermişik. Zalıv Vidadi Nizami oğlu, Həsanov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğlu. Allah onlara və bütün şəhidlərimizə rəhmət eləsin. Salamat qalın. Başın sağ olsun Azərbaycan. Macar Turan'dı, Macar Turan'dı.
bacar.